Biz yerdə gəzəndə, onlar göylərdə olurlar. Dünyanı gezip cürbəcür yerlərdə olurlar. Bu bizim Ramananlılardır, səmanı fəth eləyənlər. Hər yerdə kəndimizi təmsil edib mədh eləyənlər. Necə təyyarəçimiz var ki, fəxri ad da alıblar. Ona görə həmməşəlik xatirimizdə yadda qalıblar. Saysız komandirimiz, bir neçə mühəndisimiz var. Dünyanın hər yerində eşalonumuz var, izimiz var. Süzü ilə kim gəlir gəlsin, heç rəqabət edə bilməz. Əsla bu işə kimsə cəsarət edə bilməz. Hər an süzü dua eyləyir dostu bərader. Qaxmalar buzun sayı emmələrə olsun bərabər. Seyyid bu şeiri göydə əgər dinləsə heyyət, hələ oradan deyəcəklər atovun ruhuna rəhmət.